Sevilən və populyar müğənni Roza xanım zərgərli. Qrifeyləri şıxlandırmaq, onların əziyyətli yolunu keçmək, keçdiyi yollarını təqdim eləmək tamaşa çəkməyənə mi qaldı? Müğənnisən, git mağını boxu. Qanadlarımız var, uça bilsək də, bu eş qapısını aça bilsək də. İpaçı olmasın, 100% aşpaz olardı. Studiyada hazır vəziyyətdə aranjuman olunmuş, məni gözləyən mağınlar var, zamanım yoxdur belə onları oxumağa. Baş sponsor Zeytun Bağları, əsas sponsor Aysmed Klinikası. Sponsorlar Astara Çay, Astara Düyü, Qurdason və Çınqıllı Bulaq Suyu.